Kızımızın altınları, kızılları var. Ben çağırıyorum bizim kudalardan hanımlar. Kızımız, kızımızı takar, kendimizin eline, kulağına, ince güzel parmaklarına. Lütfen gelsinler, kuda hanımlar, kızılları taksınlar. Buyurun, sizler de verirler, bir kuş tanıyla. Koçaları getirdiğine, kızılları içinden çıkardan, kendimizin eline, kulağına, kulağına, buyurun. Arzu Yenge Hanım, Samosyal Vatakatlar. O güzel kızından bile hiç bir hafıza olmazsa, bizim kızımız sizin evimizde gelip yok kısmını olsun inşallah. Diyelim, biletten sevdim. Kız atanlar, sizlerle hoş gördük tekrar. Aziz Cemal, güzel kabahatı kaldı. Kabahatı mı geldi? Bakın şimdi, sevdikler buradan hanımlar. Şimdi kişilere de indiriyoruz mu? Ya da o kanunlara kameraya arzu. Açın. Bir dakika. Ben göstermek istiyorum kameraya. Bakın nece güzel pırlandı. Hayatı da bile parlak. Ömrü uzak olsun. Kendi bacımızın ve güzel kaynanasının. İnşallah. Tirsen benim kaynanam yok. Anamsa. Merhaba hanım. Kendine beyimizle, bey taraftan oğlan evine kızılları. Bu kızım değil. Bu ah kızıldı ve Beryan pırlantısı güzel kapıyı, kolyesi, üzümleri, küpesi, el bileziği ama burada. Güzel kaynanası Arzu Hanım Serpil, kaynanası kulaklarını elinde taksın. Hayır başlarına. Birinci kolyesi. Yuvalı olsun, bekleler olsun. Kızımızın Amalya'nın boynunda hem de şimdi bu yüzden kurbanlı olsun. Allah koşak eylesin. Allah onu iki derece de koyabilirsin. İnşallah koşak arasınlar. Kulaklarına da gelebilirsin. Tatlıyıklarım, süpelerim. Когда вы зацепляете уже за органами, золото.
çocuklar kurmasınız inşallah. Şimdi burada o grupta buyurun özellikle sesler bize verin yani. Sağ olsunlar, var olsunlar. İki tarafında gözler aydın olsun inşallah. Değerli dostlar, toyumuz devam edin. Bizim bu güzel toyumuzun, düğünümüzün hürmetli dayıları, değerli dayıları Rövşen dayısı, Merman, Elman, Samir, Serhan, Namik dayıları sağ olsunlar. Elçin, hayat yoldaşlarıyla bir yerde Revena Hanım çıkmıştı değil mi? Melahat Hanım Rusya'dan onun da selamları var. Sağ olsunlar, var olsunlar. Buyurun, dayılar sağ olsun. Nermen görürsen sizi çok isteyirler. Dursun dayısı da buyursun, gelsin. Malik dayısı, Dursun dayısı, lütfen. Buyursunlar. Dayılar sağ olsun. Bayına gelinlik bir gene tebrik ediyorum. Can sağlığı, güzel günler arzu ederiz. Hayır olsun, gözünüz aydın hamızın. Bizim kohumuz Gücöre yadigar kalmışın bugün nevesinin hayır işte. Allah'ımıza hayır olsun. Oğlu şahlı olmuş olsunlar. Şadlı olmuş hemşe. Hoşbeht olsunlar hamızın, hoşbeht olsunlar cevanlar. Minnet kardeş gözün aydın olsun. İntikam kardeş gözün aydın olsun. Allah hoşbaxt eylesin, Allah mübarek eylesin. Toyumuz mübarek olsun. Həmişə elimizde, obamızda toy, sünnet, xeyir işler olsun. Allah şer işleri uzak eylesin. Minnet kardeşimizin gözü aydın olsun. Həmişə güzel işler olsun. Allah her birinizden razı olsun. Hoşbaxt olsunlar, koşa qarsınlar. Çok sağ olasın dayılar. Sizler de hoşunursunuz, bir güzel tebriklerek. Amalia Hanım'a, Onur Bey'e Allah'ın en güzel duaları üstünde olsun. Birbirini sevenlerden olsunlar, üzümüzü ağardan gençlerden olsun. Allah hoşbaxt eylesin. Çok sağ olun. Kızlar da hoşlar bu güzel dileklere, güzel sağlıklara, hoşbaxt olsun beyle gelin. Dayıları, halaları, mamaları, emirleri hamısı var olsunlar. Bir kere çekme birbirimize yakın durup, sizin örneğinize elbette ki en güzel bakmalar seslensin. Fodakar Kaçkana Pamit. İlk ay yaşınca en güzel mahnılar. Ferman Bey. Başta, başta. Ervan, hamısı tebrik ederim. Var olun.
Mübarek olsun, koşa kalsınlar, canlar sağ olsun. Allah uzun ömür kısmet eylesin. Toyumuz mübarek olsun, hoşbəxt olsunlar. Allah yar yanından eylesin. Koşa kalsın. İnşallah. Çok sağ olun. Çağırdım, üç kere çağırdım ama çıkmadılar. Özleri bilirler, lütfen. Gezneler, kimin anne dedim, çağırdım. Çıksınlar. Allah nazarı neticeli olsun. Allah canlarını sağ eler. Sağ olun. Siz de can sağ olsun. Değerli yüzler, güzel hanımlar için güzel hanım sesler. Sağ olun. Thank you.
Çok sağ olun Muhterem Müellim, Sabir Bey. Çok teşekkürler. İndi toy gününü, güzel gününü hemşe bile meydan boş kalmasın, reksler olsun. Bir reksi var. Ayşegül'üm, Şakir kardeşim. Azerbaycanlar yavru değiller, Türkler var hali değiller, Kürtler güvendiler ama bu reks bir çok önemli reksdi çünkü sadece parmakları kalpleri birleştirir. İsteyelim burada oturan güzel hanımların ümmetleşelerine bir güzel yavru seslense. Ay hanımlar gelin, gelin yavru düzülsün, kumar gözler süzülsün. Yallah uyumuz gelsin, lütfen güzel hanımlar hamile de gelin. El ele, bel kalbe, gönlüm hanımlar, eşk olsun. We'll be right back.
Hoşbaxt olsunlar, qoşa qalsınlar. Birbirinin sözü birbirine hoş gelmiş olsun. Çok sağ olsun əmiləri. Nənələr də var olsunlar. Nənələrlə qəşəng bir müzik olsun. Elə müzik olsun ki, əbrə damarımızda qanımız sirkələnsin. Bu meydanı da boş qaldırmaq. Elə mi xanımlar? Gəlin bir şəkildə çəkilir, birbirimizə yaxın durub. Gəlin, gəlin. Ay maşallah. Allah sizi qorusun, Allah saxlasın. Allah hamıya uzun ömür versin. Yine bir evimizin sağlığı gelsin, lütfen. Sağ olun. Maestro müziğe toy olsun, bayram olsun. Her şey yaxşı olsun diye. Ay ömrüm, ay ömrüm, ne de seni yıkarım. Sana bir şey olsa, ah ben ne demem. Ay ömrüm, ay ömrüm, ben ne kadar. Sana bir şey olsa, ah ben ne kadar. Yoksa
sözü dilində sağ olun. Mən əziz dostlar indi buraya dəvət eləmək istəyirəm. Bugünkü gözəl məclisdə, özəl məclisdə uzaqdan yaxından gələn qonaqlarımız var. Tiflisdən, Gürcüstanımızdan və gözəl Azərbaycanımızdan. Azərbaycanım deyir, vətənim canım, gözəl can Azərbaycandan gələn hörmətli qonaqları dəvət eləmək istəyirəm. Eyüb müəllim, Araz müəllim, Emin müəllim, xoş gəlirsiniz. Və Gürcüstandan gələn dəyərli Onur yeznəmiz var, o da xoş gəlibdir. Binali müəllim, sizlər də xoş gördük. Azərbaycandan, Gürcüstandan, Gürcüstandan gələn dəyərli qonaqlarımız, əzürmətli yeznəmiz var. Onları da buraya dəvət edirəm. Xoş gəlirsiniz. Azərbaycandan gələn əziz qonaqlar, Gürcüstandan gələn dəyərli dostlar, sizlərə hamı burada gözləyirik. Sizin də salınınızı işitmək istəyirik. Xoş gəlirsiniz. Onur, siz də xoş gəlirsiniz. İnşallah da vaxta gələcəkdə sizin də toyunuz var. Allah ilə olur, edirsin, çatdırsın bizlərə hamımızı. Dəyərli dostlar, Azərbaycandan gələn də qonaqlarımız gəlsin. Buyurun. Samir müəllim var, sizləri də gözləyirik. Məhəmməd müəllim, Samir müəllim, siz də xoş gəlibsiniz. Buyurun edirəm sizlərə hamıya. Burada gözəl təbriklərinizə, sağlıqlarınızı işitmək istəyirik. Sizə axşamınız xeyir olsun. Hamınız xoş gəlibsiniz. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsun. Çox şadıq bu məclisdə iştirak eləmdiyimizə görə. Allah xoşbəxt eləsin. Hər iki bəyin atasının, anasının gözləri aydın olsun. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Amin, sağ olun. Allah razı olsun. Allah otaqda deyən dilekləri, niyyətlərinizi qabul eləsin. Gəlin bir şəkil çəkdək, bir gözəl fotoğraf var mı? Thank you.
Allah yar yar yardımcımız olsun. Çok sağ olun. Buraya gene davet edilmek isteyen bizi hürmetli babalar. Gelin bize baba olun, hürmetli dursun. Talih, Oruç, Halil, Fehre, Eyman, Bahlül, Teyman, Medet ve Rusya'dan gelip gelmeyen konuklarımızın da selamları var. Mecid, Akif'in üst kamyonu korusundan da hürmetli Elvan Meryem'in ailesinin büyük selamları var. Buyurun, tevet edelim bizim hürmetli babalar. Dursun, Talih, Oruç, Halil, Fehre, Elman, Behlül, Teyman, Medet, Medet. Tevet edelim. В общем, вы хотели сказать, что самый красивый я, да? Спасибо. Азиз бе хурматли. Племянник, не понял. А, самый красивый, конечно, я. Да-да-да. Азиз бе хурматли, кардеш бадилар. Бүгінгі күнде менле білемкен, бізім Валек Кагашын Koy babadan başlayak. Ona göre ki baba et ha. Baba bacım su da kamni. Menle bilen bugünkü güne neneden babadan çok hiç kimse evine bilmez. Ona göre ki vnuki vnuçki являются нашими мстителями. Ben birinci очередь seni ve hayat yoldaşını tebrik etmek istiyorum. Gözünüz aydın. Bugünkü günü hakikaten hamıdan çok siz gözlüyüpsünüz. Mən nənə babaları təbrik etmək istəyirəm. İlahidin arzum odur, həmişə elə Allah Taala o qazandığınızı bugünkü xeyir iş kimi xeyir işlərə qismət eləsin. Hər iki tərəfə Allah xeyir versin. Hər iki tərəfi təbrik edirəm. Qaldı bugün Onur Bala. Я молодожёнов хочу поздравить. Я по своей специальности скажу, сынок, чтобы в жизни у вас в пути всегда горел зеленый свет. Благополучие, счастье. Любите друг друга, уважайте друг друга, цените друг друга, умейте уступать друг другу. Yine tebrik ederim nene babaları. Ondan sonra sizin atalarınızı tebrik etmek istiyorum. Hayatta hoşbeklik, sevinç, şan deyip can eşitmeye Allah size kısmet eylesin. Ve bizim güzel elimizi, güzel milletimizi tebrik etmek istiyorum bugünkü günden. İlahiden arzum odur. Bugünkü günden Allah Teala'dan yine derim arzum odur ki her bir burada oturan her bir şahsın ailesine Allah Teala kısmet eylemiş olsun. Sağ olun. Öpürüm her birinizi. Valeh kardeşim, sen tebrik ediyorum bugün. Her ikinize göz aydınlığı olsun. Her iki tarafınıza. Allah cavanınıza da hoşbəxtlik, can sağlığı, uzun ömür arzulayıram. Sağ olun. Həmişə belə hamısının toylarında olmuş olasan, oynamış olasan. Hoşbəxt olsun. Sağ olun. Valeh yezdən ki, gələn gözün aydın. Allah həmişə sənin ailəndə xeyir iş, növələrin nəticən tonu görüşün olsun. Bizim yazıca göz öyrəndə, göz aydın. Allah həmişə ailəsində xeyir iş, ballarına kendi mehribanı arzulayalım. Zavallara da hoşbahtı arzulayalım. Valla yezine, gözünüz aydın olsun. Allah hoşbahtı eylesin babalarınızı. Valla yezine, gözün aydın olsun. Allah Teala ballarımızı hoşbahtı eylesin. Allah Teala nevet oyunu kısmet eyledi. Allah Teala netice oyununda kısmet eylesin. Allah can sağlığına yaşamaya Allah kısmet nasip eylesin. Allah elimizden, obamızdan Allah razı olsun. Sağ olun. Çok sağ olun. Allah uzun ömür can sağlığı sizlere versin. Bir izleyelim. Sizinle konuşacağım. Я еще хочу отметить, что вот именно в сегодняшний день была свадьба дедушки с бабушкой. Büyükü günde Valeh Kagaş öz hayat yoldaşı. Hardasın ha? Aygül Cöre, buraya geliyorum Aygül. Aygül buraya gel diyorum. Böyle büyün ki sizin toyunuz olup bu. Görün, gör ne hoşbaht gündü. Görün ne hoşbaht gündü. Hakikaten neniyle babanın toyu olan
bir gündə ən böyük birinci nəvəsinin toyuydu. Ha, bundan sevinç günü nə olur? Yenə təbrik edirəm. Yenə təbrik edirəm. Təbrik! Əziz dostlar, 42 sənə bundan öncə yeni ailə quruldu. Sizin. Ailənizdə kaç şah oldu? 2 uşağınız, torunlarınız. Allah nəvənə nəticənizin toyuna da ulaşdırsın, yetirsin, çatırsın. Birinci torunların, Amalia'nın toyu gözəl kızımızın. Mübarək olsun. Baba nənəsi yaşasın. Neticelerin toyunu görsün. Bravo, bir güzel eller seslensin. Bravo. Ay başla. Güzel günde. Bir güzel. Tamam, başla. Thank you.
Ben istəyirəm ki, Fərman müəllim, sizdən də bir gözəl mahnı var. Həmişə birlik olsun, dostluq olsun aramızda. Türk dünyası yaşasın, Turan deyən mahnı səslənsin. Bir gözəl əllər səslənsin. Turan deyən mahnısı var. Gözəl əhaliyə gəlin bacımızla Onur bəyimiz ömür boyu xoşbəxt olsunlar deyə indi buraya dəvət eləmək istəyirəm bəyəlimizin bacı qardaşları. Bacı qardaşların sağlığı gəlsin. Kim özünü bacı qardaş bilən, sayan gözəl gəlinimizin, bəyimizin bacı qardaşları hamı buraya gəlsinlər. Bacı qardaşlar, qardaşlar da gözəl əllərində, gülləri, çiçəkləri əllərində təbrik edir bacılarını. Bacısını gözəl Amaliyyə gəli bacımızın bacıları, qardaşları, oğlu bəyimizin də bacı qardaşları gəlsin, lütfən. Gəlin.
Bacı kardeşler gelin bakın. Bir güzel kuşla Bekir kardeş. Ay maşallah maşallah. Kardeşleri hoşbəxt eləsin. İki dünyaya vaxtın versin. Будьте счастливы, любите друг друга, цените и берегите. Хошбәхт olsunlar. Allah hoşbəxt eləsin. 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 Дорогие мои, поздравляю вас от всей души с таким прекрасным и знаменательным днем создания новой семьи. Хочется много вам пожелать, но самое главное – это пусть ваша семья будет основана на взаимопонимании, нежности, потом поддержке. И самое главное – это безграничная любовь. Люблю вас еще раз. Поздравляем с вашим днем. Анур, Амаля, я поздравляю вас с этим важным событием. Желаю вам обрести крепкое семейное счастье и счастливую супружескую жизнь. Любите и берегите друг друга, будьте счастливы. Амаля, Анур, поздравляю вас с днем таким, чтобы у вас было все хорошо, чтобы вы были счастливы, чтобы до конца своей жизни провели хорошо. Хошбәхт olsun. Хошбәхт olsunlar. Хошбәхт olsunlar. Аллах хошбәхт eləsin. Будьте счастливы. Будьте счастливы. Онур, Амалия, поздравляю вас, желаю вам счастья, детей побольше, вот как раз уже. Поэтому будьте как ниточка с иголочкой по жизни. Будьте счастливы, любите друг друга. Онурчик, Джана, Мамали, с днем свадьбы вас, крепкого вам счастья. Всегда идите друг друга, держите за руку, да, чтобы вы всегда друг друга понимали, уважали, уважали своих родителей. Здоровья вам, побольше, побольше малышей. Счастья и любви, спасибо всем огромное. Братья и сестры, давайте красивое фото. Вот сюда встаньте все, он у нас урода лезгинка. Тогда первый с баламы с вами, что-то с вами лезгинкой.
Birlikte sevenlere de biraz çalsınlar olmasınlar. Bundan sonra. Beyden boşalmasın. Hamurda bekleyen kızlar, aşık hanımlar, değerli dostlar. Renkler çıksın, parti kardeşler. Gelin, kolağımı